Görün Avropalılar bütün deməli hər şeyi araşdırır, qoyur ortaya. Görün bu Ararat dağını rus dilində yazılıbdır. Yəni Ararat dağını da bütün hamısı saxtalandırıb ermənilərə yazıblar və o Türkün dağıdır, Ağız dağıdır və onun adı Ararat deyil. Bunu Avropa alimləri bax bu gün açıb, araşdırıb hamısını qoyurlar ortaya. Bu bir. Yəni özü də gör nə yazırlar ay Şinoğlu. Bunu İngilislər açıqlamalarını veribdir. 1870-ci illərdə, 19-cu əsrdə, 1870-ci illərdə bax bu tarixi erməniyə saxta bir tarix uydurublar, nağıl deməli yazıblar. Necə Pyotra İsveçlilər Pyotr birincinin xahişi ilə Rus tarixi yazıblar və İsveç deyib ki, hansı nağılı uyduraq ki, Pyotr bizi öldürməsin. Görün. Stalin də götürüb bu Pyotrun nağıllarını deməli yazıb Erməniyə, Talışa, Ləzgiyə, Avara, Udinə, Albanka xristianlığı fikirləşiblər, hansı ki Türkə aiddir, bütün Türk Albaniyasıdır, Qafqaz Albaniyasıdır, Türk. Ay qardaş, bunlar görün nələr deməli İngilislər nələr edib 1870-də götürüblər ermənilərə tarix yazıblar. İngilislər hansı ki ruslar yazırmış, ruslar fikirləşmiş deməli. Yəni ruslar krallar, Rus imperatorları deməli qadağa qoymuşdular. Ermənistan dövləti zad yaratmaq yoxdur bunlara da heç nə. Amma Stalin gəldi, yaratdı da, Leninlə birlikdə yaratdı. Yəni görün, Aleksandr'da, Nikolay'da o bilər, Pyotr heç biri ermənini sevmirmiş, satqın millət və onları istifadə sadəcə ediblər Türkə qarşı da. Bax belə. 1870-də bu dağın adını deməli götürüb Ararat qoyublar. İngilislər hamısını bunun üstündə işləyib. Ermənilərə nağıl yazıblar Türk torpağında. Bax, yəni bu bildiniz, bu bir. İndi görün bu nədir? Bizim bu Bagasyan bugün etiraf edir. Erməni Pogosyan da bilirsiniz. Siyasətçi Pogosyan etiraf edir ki, İran bizi olmasaydı biz Ermənistan olmayacaqdıq. Görün nə qədər silahlandırmışdı ki, 90-cı illərdə bütün Ruslarla Farslar döyüşürmüş, vuruşurmuş Erməni ilə bir yerdə və bizim uşaqları öldürürlər. Və bugün bizim bu alçaqlar Azərbaycanda, alçaqlar, bu satqınlar durub Farsa dəstək olurlar. Mən gedirlər İran üçün ağlayırlar, mən gedib Fələstin üçün ağlayırlar, mən Hüseyin üçün ağlayırlar, Əli üçün ağlayırlar. Ancaq bizim Azərbaycan üçün ağlayan yoxdur, bir dənə deyən yoxdur, ya Polad, ya Natiq, bu şəhidlərimizin adını çəkən yoxdur, bunları lənətə gələsiniz. Bunlara deyən var, deyən yoxdur. Gəldiləmirlər, gedib Farslara ağlayırlar, ərəbə ağlayırlar. Bu nə millətdir, bu kimdirlər bu Azərbaycanda yaşayanlar, gətirib o qanun qaydanı. Mən yenə də deyirəm, bu İslam, müsəlman hamısı Türkün burasında olub, 700 min ildir. 50 min il, 100 min il öncə Tanrı bizə o müsəlman İslamı verib. Deməyib get ərəbin qanun qaydasından yaşa. Ərəbin qanun qaydasına qarşıyıq biz. Ona qadağa, İslama, müsəlmana yox. Ay bədbəxtlər. Hüseyndir, qoy sevin, amma ikinci yerdə olmasın bizim şəhidlər. Niyə birinci yerdə ərəbin Hüseynini əlini sevirsən? Hansı ki mal üstə dəva ediblər, şəhid olublar haqq yolunda.
Bunlarsa haqq yolunda vətənini azad edir ki, erməni, ərəbləri, farslar gəlib bizim arvad uşaqları zorlamasın. Bunlar onun üçün döyüşüblər. Bilirsiniz ya yox? Lənətə gələsiniz. Niyə birinci yerdə deyirlər? Bugün Eysan verən var Azərbaycanda Bakıda. Məhərrəmlik günü başlayıb. Məhərrəmlik ayında sentyabr, Qarabağ ayı olmalıdır sentyabrda. Qarabağ ayı 44 gün yaz Eysan verilməlidir. Bu bir, yaz saxlamalısınız. Niyə bunlara saxlamayasınız qardaş? Onda siz kimsiniz? Ermənisiniz. Ermənisən, Russan. Ay Fars'a deyir o Farslara. Fars gəlib Azərbaycan torpağında yaşayır da, dövlət yaradıblar. Niyə siz onları müdafiə edirsiniz? Qardaş, biri demir da bunu. Niyə ərəbə ağlayırsan? Bir dənə mənə başa salın. Bir dənə denəndə mən bəlkə dəliyəm, başa düşmürəm. Siz ərəbə niyə ağlayırsınız? Niyə 2 ay yaz saxlamaq? Ay işi, 2 ay deyir yaz saxlamaq ərəbə görə niyə? Neyniyib? Hansı ki ərəb gəldi şəhidlərin üstündə gördünüz? Yaxşı elədilər, şəhidlərin üstündə sizə göstərdi ki, Azərbaycanlı səfeh ki, bizə dəstək olursan ərəbə, görürsən, gəldim, şəhidin üstündə də qəbrində oynadım. Bax, onu sənə göstərdi ki, Azərbaycanlı, biz ərəb biri yox, 100 milyon ərəb, 20 milyon fars, hamısı hazırdır şəhidlərin qəbrində rəqs eləsin. Bilirsən ya yox? Ağlayırsan ərəbə, farsa. Fələstin yazığı öldürürlərdi Fələstin. Fələstin gəlib 92-də Azərbaycanda, Xocalıda Azərbaycan türklərin başını kəsir ermənilərlə birlikdə. Yasir Ərəfat, o mundar. Bax, budur bax. Bunu Rochlin, general Rochlin deyir. Yasir Ərəfat 10 milyon dollar alıb Xocalıya ermənilərə kömək pul göndərilmiş. Nəysə, nəyinə də gələsiniz. Sizsə bunları, mən gəlirəm, məhərrəmlik günü heç bir məktəbdə bunların şəkli yoxdur. Gedin, bir dənə yoxdur. Bir dənə samavarla qoyub bir Eysan verən yoxdur. Görürsünüz. Bildiniz indi Azərbaycanda düşman kimdir? Düşman içimizdə yaşayır. Ərəb üçün ağlamaq nədir? Ərəb ağlayır da biz üçün ağlasın da. Sən niyə ağlayırsan? Qardaş, sən buna qoyub ərəbə ağlayırlar. Mən başa düşmürəm. Müqəddəs peyğəmbər bunlardılar. Bütün Azərbaycan xalqın, Türk xalqın peyğəmbərləri, müqəddəsi, imamı da nə deyim valla. Müqəddəsi bunlardılar. Bunlara ağlamalısınız. Sizin əlində bunlar sayəsində. Bunlar olmasaydı erməni gəlib məscidində təsbih oynadırdı. Bilirsən? Sizi oturub orada o məsciddəkilərə alçaqlar. Bu uşaqlar olmasaydı məsciddə ermənilər indi donuz saxlayırdı Bakı şəhərində. Lənətə gələsiniz. Bunlar döyüşüblər ki, məsciddə siz bugün Ya Hüseyin deyəsiniz. Amma bunların adını da çəkəsiniz. Bunlar, ay kişi, mən yenə də deyirəm, bunlar olmasaydı ermənilər indi bizim Bakı şəhərində məsciddə ruslarla bir yerdə donuz saxlayırdılar. Siz utanmırsınız, həyabır yoxdur. Necə bunları 2 ayla, 4 ayla bunları siz yad eləməlisiniz? Ümumiyyətlə. 2 ay yox, 4 ayla. Bildiniz ya yox. Əgər istəyirsiniz, biləsiniz. Əgər sizdə, qanınızda ərəb qanı yoxdursa, fars qanı yoxdursa, Azərbaycanlı türk qanı varsa, bəli, sabahdan bunların hər yanda şəkilləri olacaq və Eysan da öyrəsin. Ancaq yox. Bilirəm ki, sizdə yoxdur. Siz hamınız erməniyəm, o məsciddə o Ya Hüseyin yarı deyəndə hamısı ermənilərə dəstəkdir. Hamısı Azərbaycan xalqının düşmanlarına xidmət edir, ancaq toz atırlar. O dinin altında bizim Azərbaycanı dağıtmaq istəyirlər. Dinin altında şagör kimsə Hüseynçi demirsə, deməli o Azərbaycanın düşmanı işə bax. Natiqçilər deyən yoxdur, Babəkçilər deyən yoxdur, Polad Həşimovçular deyən yoxdur.
mübarikçilər demirlər. Açılar demirlər. Deyir Hüseyin. Ay kişi, Hüseyin'den qabaq Açilla olub. Yenə də deyirəm. Bax bu Paqasyanın etirafı da ki, Farslar Azərbaycanı deməli erməniləri müdafiə edib və Azərbaycanlılara qarşı vuruşublar. Bax budur. Sizə göstərdilər. İndi görün nə baş verir. Bu alçaq nə deyir? Hani bu birisi? Bu alçaq, bu tacik alçağı, bu durub deyir ki, Türklər bir-birini başa düşür, bizə lağa qoyub. Ay kişi, Turan dövlətində 32 türk dili var da. 32 dil var. 30 xalqdır, 650 milyon. Türk xalqıdır, 45 dövləti var Türkün. Və 32 dildə danışırıqsa, Türk dili bir dənədir. Ləhcələr var da. Hərə bir ləhcə ilə göl lağa qoyub deyir, Türklər bir-birini başa düşür. Özbəyin indi dili biraz çətin olur, başa düşür Qazax. Azərbaycanı indi Qırğız danışanda çətinliklə, Uyğurdur, belə burada nə var? Arada Türk dili bir dənədir. Ay satqın daban yalyan gedib Rusun çirkini təmizləyir orada, Moskvada. Gəlib Azərbaycanlıya Türklər nə? Türk dili başa düşür, bir-birini başa düşür Türklər danışanda özbəklə Azərbaycan. Başa düşmürük, Türkük, bildin? Başa düşə düşmürük. Türk dili 32 dənə dil var, o da Türk dilidir yeganə. Bildin Turanın dili, ay bədbəxtlər. Gedin özünüzlə əlləşin tacik nişşəsini.